Abşeron rayonunun Masazır qəsəbəsindəki 3 saylı tam orta məktəbdə 2015-2016-cı tədris ilinin son zəngi çalındı. Məktəbin direktoru Kəmalə Məmmədova bu il 2 sinif üzrə 42 məzunun olduğunu bildirib. Onlara gələcək həyatlarında uğurlar arzuladı. Abşeron rayon icra hakimiyyəti başçısının müavini Fuad Cəbrayılov, təhsil şöbəsinin müdiri Kamran Rızayev təhsilə dövlət qayğısından danışdılar. Ötən il 1302 məzundan 877 nəfərin ali məktəblərə qəbul olunduğunu, bir nəfərin 700 bal topladığını deyən natiqlər bu ilki 1980 məzundan da eyni uğurları gözlədiklərini bildirdilər. Məzunlar onlara bəslənən ümidləri doğrulacaqlarına söz verdilər. Məzunların ovqatına köklənən şeirlər, mahnılar, rəqslər bir-birini əvəz etdikcə, məktəblə bağlı xatirələr, unudulmaz anlar da yada düşdü.